Rusiya silahlı qüvvələrinə Su-30 SM-2 döyüş təyyarələrinin tədarükü davam edir. İrkutsk Aviasiya Qurumu Rusiya Müdafiə Nazirliyinə yeni Su-30 SM-2 döyüş təyyarələrini təhvil verib. Şirkətin Telegram hesabındakı paylaşımda bildirilir ki, döyüş təyyarələri lazımi yer və uçuş sınaqları aparıldıqdan sonra xidmət yerlərinə göndərilib. İrkutsk Aviasiya Qurumu dövlət müdafiə sifarişi çərçivəsində yeni təyyarələrin istehsal planını vaxtında yerinə yetirir. Bu kontekstdə təhvil verilən Su-30 SM-2 döyüş təyyarələri Rusiya aerokosmik qüvvələrində xidmətdə olan modellərin qabaqcıl modelini təmsil edir.